Bəyaz və sağlam dişlərə sahib olmaq üçün diş həkiminin dediklərinə bircə-bircə əməl edirik. Amma onlar bizi apteka göndərmədən öncə demirlər ki, təbii diş ağardıcıları da var. Sağlam bir gülüş hamıya yaraşar. Təəssüf ki, belə bir gülüş çox adama qismət olmur. Çay və qəhvə içmək, siqaret çəkmək diş səhhətinin saralmasına, dişlərdə ləkələrin əmələ gəlməsinə səbəb olur. Bəs nə edək sualı sizi də çox düşündürür. Sevimli vərdişlərdən əl çəkmək istəmirsiniz, yoxsa vaxtaşırı stomatoloqa pul ödəməyə məcbursunuz ki, diş ağardıcı prosedurdan keçəsiniz? Bütün sualları bir kənara qoyub videoya baxın. Təbii diş ağardıcılar haqqında eşidəcəklərinizi özünüzdə qeyd edin. Sirkə insan sağlamlığı üçün faydalıdır. Alma sirkəsi təbii diş ağardıcıdır. Tərkibində olan karbonat diş minasının saralmasının qarşısını alır. Diş səthinə yığılan kirəcləri bir anda dağıdır. Alma sirkəsi damaq qocalmasını da gecikdirir. Damaqlarda əmələ gələn qızartıları yox edir. 1 çay qaşığı soda, çay qaşığının 1/4 qədər duz, bir o qədər də alma sirkəsi götürün. Əvvəl soda ilə duzu qarışdırın. Alma sirkəsini bu qarışıma əlavə edin. Yaxşıca qarışdırın. Diş məcunu əvəzinə bu qarışımdan istifadə edin. Gündə 2 dəfə yumşaq toxunuşla dişlərinizi fırçalayın. Sonra ağzınızı ilıq su ilə yaxalayın. Bəyaz dişlərə sahib olmaq üçün həftədə 1-2 dəfə bu prosesi təkrarlayın. Qeyd edək ki, duzun və sodanın azlığı, çoxluğu zərər verə bilər. Yalnız göstərilən miqdarda istifadəsi lazımdır. 1 çay qaşığı alma sirkəsini 1 stəkan suya qataraq ağzınızı yaxalasanız, diş əti problemlərindən də tezliklə yaxa qutaracaqsınız. Təbii ki, yenə də qarışımın miqdarını düzgün nizamlamaq əsasdır. Yoxsa diş ətiniz zəifləyə bilər. Dəstək olduğu üçün Aqat Təbii Daşlar mağazasına təşəkkür edirik.